Dövlət Təhlükəsizliyi Xidməti və Dövlət Sərhəd Xidmətinin birgə keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində İran vətəndaşları tərəfindən Azərbaycana qaçaqmalçılıq yolu ilə keçirilən külli miqdarda narkotik vasitə aşkarlanıb. Xarici ölkənin vətəndaşlarının Bakı şəhəri Sabunçu rayonu Pirşağı qəsəbəsində yol kənarındakı yaşıllıq ərazidə gizlətdikləri və ümumilikdə 74 kiloqram 163 qram çəkisi olan qurudulmuş marixuananı həmin ərazidən götürüb oradan uzaqlaşarkən cinayət başında yaxalanıblar. Fakt üzrə araşdırmalar davam etdirilir.